Xoş gördük dəyərli izləyicilər, Qarabağın tarixi verilişinə baxırsınız. Studiyada Arzu Səyyaddır. Tarixdən danışacağıq, alacağımız və aldığımız dərslərdən. Qonağım tarix elmləri üzrə fəlsəfə doktoru Məhərrəm Zülfüqarlıdır. Öncə onun bioqrafiyasına nəzər salaq. Məhərrəm Zülfüqarlı 19 avqust 1955-ci ildə Azərbaycan Respublikasının Ucar şəhərində doğulub. 1978-ci ildə Bakı Dövlət Universitetinin Tarix Fakültəsinin əyani şöbəsini, 1986-cı ildə həmin universitetin aspiranturasını bitirib. 1990-cı ildə Bakı Dövlət Universitetinin Elmi Şurasında dissertasiya müdafiə edərək tarix elmləri namizədi alimlik dərəcəsi alıb. Müxtəlif vaxtlarda baş müəllim, baş metodist, Sumqayıt Şəhər İcra Hakimiyyətində humanitar məsələlər üzrə şöbə müdiri, Azərbaycan Neft və Kimya İnstitutunun Sumqayıt filialında Bakı Dövlət Universiteti və Bakı Biznes Universitetində baş müəllim kimi çalışıb. 2007-ci ildən Azərbaycan Turizm İnstitutunun İctimai Fənlər Kafedrasının dosenti, İnstitut Elmi Şurasının katibidir. 2001-ci ildən doktorluq işi müdafiə üçün hazırdır. 6 dekabr 2013-cü ildə tarixşünaslıq, mənbəşünaslıq və tarixi tədqiqat üsulları ixtisası üzrə Azərbaycan Sovet Sosialist Respublikalarının İctimai Siyasi Tarixinin Sovet Tarixşünaslığı adlı doktorluq dissertasiyası Bakı Dövlət Universitetinin Tarix Fakültəsinin mənbəşünaslıq, tarixşünaslıq və metodika kafedrasının geniş iclasında müzakirə olunaraq müdafiəyə tövsiyə edilib. Məhərrəm Zülfüqarlı həmçinin 2004-cü ildə Azərbaycan Milli Araşdırma Assosiasiyasında icrası direktor vəzifəsində çalışmış, 2005-ci ildən İctimai Problemlərin Tədqiqi Assosiasiyasının sədridir. 2007-ci ildən Azərbaycanda Vətəndaş Cəmiyyətinin İnkişafına Yardım Assosiasiyası seçki qərargahının rəhbəri kimi çalışır. 2008-ci ildən Azərbaycan Jurnalistlər Birliyinin üzvüdür. Amerika Birləşmiş Ştatları, İsveç, Almaniya, Belçika, Polşa, Bolqarıstan, Türkiyə, Şimali Kipr, İran, Gürcüstan və digər ölkələrdə keçirilmiş bir sıra beynəlxalq konferanslarda iştirak edib. Məhərrəm Zülfüqarlı 47 kitabın, 14 metodik işin, 56 elmi və 605 qəzet məqalələrinin müəllifidir. Məhərrəm əmi, xoş gördük. Xoş gördük. Suallarımızı elə keçid alaq. Ümumiyyətlə, biz son vaxtlar tarix deyəndə sırf Qarabağdan başlayırıq. Bax, bu nə ilə əlaqədardır? Bu, onunla əlaqədardır ki, Azərbaycan tarixinin, xüsusilə çağdaş Azərbaycan tarixinin bir sıra qanlı səhifələri Qarabağla bağlıdır. Yəni, ermənilərin İrandan, Türkiyədən, Azərbaycan, Şimali Azərbaycan ərazisinə köçürülməsi sonradan bizə Dağlıq Qarabağ problemini yaratmışdı ki, yəni 19-cu əsr, 20-ci əsrin əvvəlləri və indi 20-ci əsrin sonlarında baş verən hadisələr birbaşa Qarabağ problemi adında siyasi aləmdə gündəmə gəldiyinə görə Azərbaycanın hansısa bir problemindən danışarsan, Qarabağsız mümkün olmur. Yəni, münaqişənin, erməni-Azərbaycan münaqişənin əsas kəsişən nöqtəsi Qarabağ olduğuna görə biz tarixdən danışanda mütləq Qarabağ probleminə müraciət edirik. Münaqişədən danışırıq. Elə münaqişədən danışanda da təbii ki, hər bir münaqişənin kökü var. Amma biz ermənilər, həm ermənilərlə bağlı, hansı ki, tarixdə müəyyən məqamlar var ki, biz ona toxunmalıyıq. Ümumiyyətlə, Qafqaz Albaniyası dövründə ermənilər, hansı ki, biz onu bugündən artıq 20-ci əsrin sonlarıyla əlaqələndiririk. Halbuki ermənilər əvvəl də Qafqazda olublar. Qafqaz Albaniyası və yerli etnoslar. İstəyərdim bu barədə danışasınız. Deməli, erməni etnosu vətəni olmayan etnosdur. Bilirsiniz ki, dünyada 3 etnos var ki, bunların vətəni olmayıb. Daha doğrusu, vətəni əvvəl olsa da sonradan bunlar dövlətsiz qalıblar. Ermənilərdir, qaraçılardır, bir də yəhudilərdir. Və fikir verirsinizsə, bu 3 etnos dünyaya yayılıb. Mən hətta 84-cü ildə bu konferansa getmişdim İrəvana. Orada onların muzeyinə girərkən belə bir dünyanın siyasi xəritəsinin maketini qoymuşdular. Özlərini böyük göstərmək üçün. Və hər bir dövlətdə bir qadın, bir kişi maketi düzəltmişdilər. Geyim. Məsələn, Rumuniyada yaşayan ermənilər belə geyinir. Nə bilim, filan ölkədə yaşayan erməni. Beləliklə, bunlar özlərini böyük hesab eləmək üçün onu eləmişlər. Amma əsr mahiyyət ondan ibarət ki, bunların vətəni olmadığına görə qaraçılar kimi, yəhudilər kimi bütün dünyaya yayılıblar. Və bunların mənşəyinə gələndə bunlar Balkan yarımadasından
gəliblər və Kiçik Asiya yarımadasında Aralıq dəniz sahilində kiçik bir dövlətlər olub. 387-ci ildə milad təqviminin o dövlətdə ləğv olunan sonra bunların dünyaya yayılması prosesi baş verib. Və Qafqazda erməni etnosu dünyaya o 387-ci ildən sonra yayılması prosesi baş verdi. Ondan sonra az sayda gəliblər. Qaldı Qafqaz Albaniyası, Qafqaz Albaniyasından bağlı Strabonun coğrafiya əsərində var ki, Qafqaz Albaniyasında 26 dildə danışan xalqlar yaşayır. Və bunlar əsasən Qafqaz dilli, bir də türk dilli tayfalardır. Erməni etnosunun Alban tarixinə heç bir qarışacağı yoxdur. Sadəcə olaraq, Azərbaycan əhalisinin, çox təəssüf ki, indi də o bizim problem var, İslama qədərki tarixə ögey münasibəti, abidələrə ögey münasibəti ona gətirib çıxarıb ki, bura köçürülmüş ermənilər xristiyan abidələrini özününkiləşdiriblər. Yəni, bizim əhalidə İslam psixologiyası olduğuna görə və İslamdan əvvəlki tarixlərini bilmədiklərinə görə bu abidələrə baxıb deyiblər, mənimki deyil. Bura köçürülən ermənilər isə hazır, deməli, abidiyə yiyə durublar, müəyyən o dəyişiklik eləməklə Alban abidələrini özününkiləşdirməyə çalışıblar. Amma yadda saxlamaq lazımdır ki, 1840-cı ilə qədər Alban kilisəsi müstəqil olmuşdu. Rus sinodunun qərarından sonra Alban kilisəsi ləv olunmuş müstəqilliyi və erməni kilisəsinə tapışılmışdı. Azərbaycan dövlət müstəqilliyini bərpa eləyəndən sonra Alban kilisəsi müstəqilliyi bərpa olunmuşdu. Yəni, qısaca budur. İndi əlavə suallar olarsa, buyurun. Ortaya belə bir sual çıxır. Yəni, ermənilərin Dağlıq Qarabağa və Qafqazda köçülməsinə zərurət nə idi? Deməli, vətən olmayan xalqdan həməşə imperiya qüvvələri istifadə edib. Ermənilər də Rus imperiyasının işğalçı siyasətinin icraçı xalqlarından biridir. Yəni, bunlar Piotra, birinci Piotra müraciət ediblər dəfələrlə ki, bunlara yaşamağa Qafqazda yer versin və forpost bir dövlət yaradılsın. Piotrdan başlayaraq bütün Rus çarları ermənilərdən öz siyasəti üçün istifadə ediblər. Və ermənilərin əsasən köçürülməsi isə birinci və ikinci Rus-İran müharibələrindən sonra baş verdi. Məqsəd nə idi? Ümumiyyələ, köçürülmə siyasəti işğalçı dövlətlərin əsas siyasəti olub. Məsələn, ərəblərin Qafqazı işğal edəndən sonra bura ərəb kəndlərinin köçürülməsi məqsəd ərəbləşdirmək idi, amma tərsini oldu. Bilirsiniz ki, həmən ərəb kəndləri türkləşdilər. Rusların da siyasətində tutduqları ərazilərdə həmən yerli əhalini daha çox əsarətdə saxlamaq, daha yaxşı idarə eləmək üçün onlara xidmət edən bir etnosun bura köçürülməsinə ehtiyac var. Amma çox üzr istəyirəm, bir şey də var ki, doğru qeyd edirsiniz, ərəblər də köçürmə siyasətinə əl atmışdı, amma bugün tarix bizə göstərir ki, ərəblərin hansı ki, atdığı bu addım köçürmə siyasətindən sonra yerli ərəblər siyasi, hansı ki, coğrafi, hər hansı bir coğrafi məkanı siyasiləşdirib, siyasi termin eləyib, özləri üçün iddia mənbəyinə çevirmədilər, amma ermənilər çox təəssüflər olsun ki, bu addımı atdılar. Məqsəd burada tamam başqadır. Yəni, ərəblərin köçürülməsi əsasən İslamın burada yayılması ilə bağlı idi. Burada isə xristiyan bir dövlət olan Rus dövləti böyük ərazilər işğal edirdi və Rus kəndlilərini ora köçürürdü və o sayda Rus kəndliləri olmadığına görə erməni, yunan və digər almanların və digər əhali, yəni müsəlman olmayan əhalinin bu ərazilərə köçürülməsi ilə parçala hökmranlıq siyasətini yeritməyə başlayırdı. Bura köçürmə siyasətində onlara, məsələn, xüsusi münbit torpaqlar ayrılırdı. Və deməli, Qirbayedovun belə bir fikri var ki, biz yerli əhaliyə başa salmalıyıq ki, köçürülən əhali bura müvəqqəti gəlir. Yəni, çünki müsəlman əhali narahat idi. Amma o müvəqqəti köçürülən əhali, görürsünüz ki, indi müasir dövrdə bizə hansı problemlər yaradır. Yəni, köçürmə siyasətinin əsas məqsədi imperializm siyasət
böyük imperialist dövlətin parçalı hökmranlığı siyasətidir ki, ermənilər də bu cür icraçı bir rolda çıxış edirdilər. Məsələn, Rus kəndliləri Malakanların Azərbaycana köçürülməsi olub. Bunlar mərkəzi Rusiyada yaşayan çardan narazı kəndlilər idi, torpaqsız kəndlilər idi. Sonra bunlar kilsədən də narazı idilər, öz təriqətlərini yaratmışlar. Malakan təriqəti süd kimi təmiz təriqət hesab edirlər. Elə o Malakan sözdə Malako sözündən əmələ gəlib. Bunları bura köçürəndə çar iki məqsəd daşırdı. Həm mərkəzdəki narazılığı aradan qaldırmaq Rusiyada, həm də burada çar ordusuna dayaq yaratmaq. Əlbəttə ki, nə qədər Rus kəndlisi çardan narazı olsa, kilsədən narazı olsa da, bura gələndə mütləq Rus ordusuna dəstək verməlidir. Ermənilərin də bura köçürülməsi vətən olmayan bir xalqdır. Burada onlara yaxşı münbit torpaqlar verməklə müsəlman əhalini əsarətdə saxlamaq üçün bunlardan istifadə etmək idi. Özdə tək Qarabağa köçürülməmişdi, İravan quberniyasına köçürülmüşdü, Naxçıvana köçürülmüşdü, Qarabağa və bir də biz bilirsiniz ki, Şamaxı soyqırma haqqında kitab yazmışıq, Şamaxının 5 kəndinə o zaman ermənilər köçürülmüşdü. Və bu köçürülmə bilavasitə müsəlman əhalini daha yaxşı istismar eləmək, daha çox əsarətdə saxlamaq məqsədi güdürdü. Bu arada istəyirəm dünya alimlərinin, dünya tarixçilərinin müəyyən faktlarını diqqətinizə çatdırım. Ermənilərin köçürülməsi ilə bağlı məşhur Amerika alimi və tədqiqatçı Justin McCarthy qeyd edir ki, 1828-1920-ci illərdə Cənubi Qafqazda erməni koloniyalarının yaradılması nəticəsində 2 milyondan çox müsəlman öz yurtlarından didərgin salınmışdı və təbii ki, bu ermənilərin həmin əraziyə köçürülməsi və yerli əhalinin azərbaycanlıların oradan sıxışdırılıb deportasiya belə deyim olması nəticəsində baş vermişdi. Yəni bu tarixin bir gerçəkliyidir. Bunu biz demirik. Bir Amerika alimidir. Bir faktı da qeyd etmək istəyirəm ki, elə müəllim də Məhrəməm də qeyd elədi. Rus tarixçisi Qirbayedov özü də qeyd edirdi ki, ermənilər burada müvəqqəti məskunlaşıb, amma o müvəqqəti, bu müvəqqəti hələ 300 ilə yaxındır ki, artıq ermənilər burada yaşayırlar, Azərbaycan torpaqlarında öz yaşayışlarını davam elətdirirlər. Məhrəm müəllim, istəyirəm növbəti sualımıza keçid alaq. Gürcüstan və Türkmənçay müqaviləsində biz tarixi nəzər salanda görürük ki, artıq ermənilərin köçülməsi Rusiyanın siyasətində, hətta bağladığı, ratifikasiya elədiyi müqavilələrdə bənd olaraq göstərilir. Bu artıq bir yeni mərhələ, tarixin ortaya çıxan yeni mərhələsi kimi də baxa bilərik. Yəni bu etnik təmizləmənin artıq Gürcüstan müqaviləsində rəsmi sənədlərə salınması, həm Rusiya, həm İran arasında bağlanmış müqavilələrə salınması, bu nə anlamına gəlir? Deməli, bilirsiniz ki, hər iki müqavilə, həm Gürcüstan müqaviləsi, həm də Türkmənçay müqaviləsi diplomatik bir sənəddir. Məsələn, Türkmənçay müqaviləsində köçürmə məsələsi var, amma orada erməni kəlməsi yoxdur. Orada təbələrin sərbəst şəkildə ərazidən dəyişilmə. Bu, əlbəttə ki, indi buna deməli, dəqiq yanaşanda heç bir müsəlman Cənubi Azərbaycandan, İrandan, Türkiyədən xristiyan dövlətin tərəf gəlməyəcəkdir. Bu maddə birbaşa ermənilərin köçürülməsinə xidmət edir, amma sadəcə olaraq burada təbələr yazılmışdır. Güya hər iki tərəfin təbələrin sərbəst getməsinə şərait yaratmaq. Özə xüsusi maddə, 16-cı maddədə qeyd olunur ki, bunların köçürülməsinə şərait yaratmaq, daşınan əmlakının daşınmasına kömək, daşınmayan əmlakının haqqı ödənilməsi və s. Bu sırf ermənilərin deməli İrandan sonra isə Türkiyədən köçürülməsinə xidmət edirdi. Və burada bir rəqəmi demək istəyirəm. Mərhələ-mərhələ köçürülmə olub. 2013-cü ildə Qafqazda, tək Azərbaycanda, bütün Qafqaz ərazisində 1 milyon 300 min əhali erməni yaşayırdısa, bunun 1 milyonu köçürülmüş erməni idi. O 300 min isə siz dediniz o vaxt 1. Piotrun vaxtında Ruslara xidmət üçün bura gəlmiş ermənilər idi. Bu elə onu göstərir ki, bu əhali Rus imperiyasının siyasətinə xidmət üçün bura köçürülüb, amma bunlar gələn gündən Azərbaycan tarixini saxtalaşdırmaqla məşğul olublar. Özdə fikir verin, nisbətən müasir çağdaş tarixi saxtalaşdıra bilmirlər. Milattan əvvəlki tarixi, Alban tarixini saxtalaşdırmaqla
özünçləşdirmək istəyirlər. Bu da yenə deyirəm, bizim indi düzdür, xalqı biz qınamamalıyıq. Çünki Çar dövrü, Çar Rusiyası dövründə, Sovet dövründə tarix tamamilə saxtalaşdırılıb və xalq da öz tarixini düzgün başa düşmək üçün böyük çətinliklərlə üzləşib və saxta tarixin ağ və qara ləkələrdən təmizlənməsi əsasən bilirsiniz ki, dövlət müstəqilliyimizi bərpa eləyəndən sonra başlayıb, amma problemlər hələ də qalır. Məsələn, mən elə olub ki, diskussiyaya girmişəm sadə bir insanla yox, məsələn, kimya üzrə professor. Qayıdır ki, Varaz Qırqor mənim ki, niyə olur? Varaz hala, mən hala. O xristiyan, mən müsəlman. Yəni, adi hələ başqa sahənin adamı olsa da professor, İslam'a qədər ki, tariximizi başa düşmür. Deməli, İslam'a qədər bizim zərdüşlüklə bağlı, xristiyanlıqla bağlı abidələrimiz, əhalinin İslamdan əvvəlki dini inanclarına bunlar ümumiyyətlə ögey münasibət bəsləyirlər. Və başa düşmürlər ki, İslam dini ən cavan dindir, buna qədər Azərbaycanın tarixi var. Ona görə biz maarifləndirmə işləri aparmalıyıq ki, əhali o hadisələrə, o abidələrə, o dövr tarixinə İslam psixologiyasından baxmasınlar. Belə çıxır ki, Azərbaycanın tarixi 622-ci ildən başlayır İslamın tarixini. Əlbəttə, belə yanaşma səhvdir və buna görə biz indiki problemlərlə üzləşmişik. Yəni, gəlmə əhali, köçürülmə əhali, bizim xristiyan abidələrimizi, xristiyan tariximizi özününküləşdirməklə bizi gəlmə xalq kimi qələmə verərək etnogenizmizi saxtalaşdırmaqla deməli, indiki Qarabağ problemi kimi bir problemi bizə yaşadır. Və indi də bilirsiniz ki, indi müharibə birinci mərhələsi başa çatıb, amma biz hələ deyə bilmərik ki, müharibə qutarıb. Çünki 20% torpaqlar işğal olunubsa, bunların azad eləmək onda ya danışıqlar yolu ilə, ya da müharibə yolu ilə bu həll olunmalıdır. Ona görə də biz bu erməni məsələsi, tariximizin saxtalaşdırılması məsələsi üçün çox işlər, bunları aradan qaldırmaq üçün çox işlər görməliyik. Məsələn, etnogeniz məsələsi. Sovet dövründə, Çar Rusiyası dövründə Azərbaycan tarixinə aid belə yanaşma var idi ki, 11-ci əsr Səlcuq türklərinin Azərbaycana gəlişinə qədər burada türk etnosu olmayıb. Fikir verirsiniz? Bunu Rus, erməni tarixçiləri yazırdılar. Və bizim də imperiya xidmət edən tarixçilərimiz onu sübut eləməyə çalışdılar. Cənubda isə, Cənub Azərbaycanla bağlı, Fars şovinistləri belə qələmə verirdilər ki, Cənub Azərbaycanda yaşayan türklər əvvəl Fars olublar. Sonra Səlcuq türklər gəlib bunları türkləşdiriblər. İndi yenidən bunları farslaşdırmaq lazımdır. Yəni biz buna qarşı çox məntiqli bir cavab verə bilərik. Əgər Səlcuq türklər gəlməklə yerli əhali türkləşirdisə, niyə görə məhz Cənub Azərbaycanda yaşayan əhali türkləşib? Çünki Səlcuqlar bütün İranı işğal eləmişdi. Onda bütün İran türkləşməli idi. Məntiqlə belə çıxır ki, Səlcuq türklər bura gələrkən özlərinə həm din cəhətdən, həm dil cəhətdən yaxın əhali ilə qaynayıb qarışıblar, digər əhali ilə isə qaynayıb qarışa bilməyiblər. Şimalda isə Səlcuq türklərin gəlişinə qədər, miladdan əvvəl Səlcuqlara qədər, məsələn, tarixi fakt var. Ziya Bünyadovun kitabında belə bir fikir var ki, ərəblər Azərbaycana gələrkən xəlifə tarixçidən soruşur ki, Azərbaycan haqqında mənə məlumat ver. Cavabında deyir ki, Azərbaycan ta qədimdən türklərin yaşadığı bir ərazi olub. Miladdan əvvəl məsələn saklar, massagetlər, skiflər, sabirlər. Bunlar Qafqaz Albaniyası ərazisində və Cənub Azərbaycanda yaşayan türklər olub ki, Səlcuqların bura gəlməsi ilə yerli və gəlmə türk dilli tayfaların qaynayıb qarışmasından Azərbaycan xalqı formalaşıb. Yəni yerlini danmaqla işğalçı sonradan bizi gəlmə hesab edib və torpaq iddiası ilə çıxış eləməyə çalışır. Bunun da heç bir elmi əsası yoxdur.
Aha. Siz az öncə qeyd elədiniz, həmin o bənd Şavrovun, rus təriqatçısı Şavrovun əsərində də var, qeydində də var ki, 1 milyon 300 min erməninin 300 mini burada olandı, 1 milyonu köçürmə nəticəsində gəlib. Bir fakt da qeyd eləmək istəyirəm, bizim ümumiyyətlə İslama qədər olan tariximizə biganəliyimiz, bizim hələ tarixi yaxşı bilməməyimizin bir göstəricisi, bizim tarixi bilməməyimizin göstəricisi sayıla bilər. Amma bir şey qeyd edeyim ki, ermənilər Dağlıq Qarabağa iddia edirlər, həmin Dağlıq Qarabağ qədim bir diyardır, qədim bir torpaqdır, böyük bir tarixə malikdir. Orada Azıxantropun alçənə sümüyü tapılmışdı. Amma ermənilər bu iddialarına, ermənilər Dağlıq Qarabağa iddia edirlər və müəyyən hissəsini işğal ediblər. Hələ ortaya elə bir o yaşa malik olan bir abidə, hər hansı bir tarixi bir tapıntı qoya bilməyiblər. Ümumiyyətlə, həmişə ermənilərlə söhbət eləyəndə də istər internetdə, istər başqa sosial məkanlarda onlar həmişə deyirlər ki, biz qədim xalqıq, amma o qədimlik nəyə deyirlər? Bir 2000 illik, 3000 illik tarixə malik bir mədəniyyət abidəsi hələ ortaya qoya bilməyiblər. Saxta formada demirəm, real formada. Bunun özü də bir yanaşma sayıla bilər məncə. İstəyirəm bir faktı qeyd edeyim. Elə həmin bizim İslama olan, İslama qədərki olan tariximizə biganəliyimiz də bizim tarixdən ala biləcəyimiz əsas dərslərdən biridir. Məhərrəm əlim, bu ADR ilə bağlı buna toxunmamaq olmur. Bizim Azərbaycan Demokratik Cümhuriyyəti dövlət yarandı, müstəqil olduq və yaxşı qərarlar verildi, müəyyən addımlar atıldı və Azərbaycan dövlətçiliyinin ilk çığırları, ilk rüşeymləri yaradıldı. Bəs bu İrəvanın verilməsi məsələsi, yəni tarixçilərin gözü ilə də, bu tarixin bir yanlışı idi yoxsa xilası? Deməli, əvvəla sizin sualın əvvəldə o izahat verdiniz, öyle bir mən müəyyən fikirlərimi əlavə edeyim. Sizin saytda Azıq mağarası ilə bağlı mənim bir məqaləm var idi. Rəhmətlik Məmmədəli Hüseynovun fikirlərinə istinad edib o məqaləni yazmışdım. Yəni tamamilə düz buyurursunuz ki, ermənilərin bu ərazilərdə abidələri yoxdur. Amma onlar özgənin abidəsini özününkiləşdirmək sahəsində mütəxəssisdirlər. İndi gülməli də olsa qeyd edək ki, daş dövrü abidəsi olan Azıq mağarasını ermənilər erməniləşdirmək istəyirlər. Daş dövründə bilirsiniz ki, insanlar sürü halında yaşayırdılar. Hələ qəbilə halında yaşayırdılar, qəbilə icması. Sonradan qəbilədən sonra daha doğrusu icma yarandı, icmadan sonra xalq yaranır. Bunlar isə o ən qədim 400 min il bundan əvvəl olan o at sənə sümündə özlərini aid eləmək istəyirlər. Mən indi orada məqalədə yazdığım sizin saytə də qoydum, ona görə bunu çox üzərində getmək istəmirəm. Qaldı sizin o sualla bağlı, son dövrlər təəssüf edici haldır ki, bəzi tarixçilər həmən o məsələ ilə Xalq Cümhuriyyəti dövründə İrəvanın ermənilərə güzəşdə gedilməsinə bir var izah verirlər, bir də var hücuma keçiblər. Və bilirsiniz ki, tarixçi bir qədər insaf hissini itirməməlidir. Yəni biz minnətdar olmalıyıq ki, yoxdan bayraq yaradan, yoxdan dövlət yaradan, bizim o babalarımız olan Məmməd Əmir Rəsulzadə və onun silahdaşları yaratdığı dövlətə görə minnətdar olmalıyıq. Bir faktı deyim ki, Azərbaycan Xalq Cümhuriyyəti olmasaydı, nə Azərbaycan Sovet Sosialist Respublikası olacaqdı, nə də indiki Azərbaycan Respublikası olacaqdı. Çünki çar sənətlərindən, o Türkmənçay müqaviləsindən sonra Azərbaycan sözü bütün sənətlərdən silinmişdi. Və Məmməd Əmir Rəsulzadənin bir sözü var ki, təkcə Azərbaycan sözünə bir vətəndaşlıq hüququ vermək üçün biz nə qədər əziyyət çəkdik. Yəni bu insanların qədir qiyməti onsuz da gənc nəsil bilir, milli hissi olan insanlar bunu bilir. Amma şöhrət naminə, vəzifə xatirinə, kiməsə yarınmaq üçün bunlar başlayıblar hücuma keçmək. Özə burada təəssüf edici hal nədir? Bunlar indiki problemləri həllin üçün köməklik göstərmək əvəzinə, yollar göstərmək, tövsiyələr vermək əvəzinə bir tarixçi kimi 20-ci əsrin əvvəllərinə hücuma keçirlər. Və indiki problemlərin günahını da atırlar onlarınızda. Bu tam ədalətsiz, insafsız bir yanaşma. İndi qayıdaq tarixə. Bilirsiniz ki, Zaqafqaziya Seymi mayın 26-sında 1918-ci ildə parçalandı. Gürcülər
Seyimdən çıxaraq özlərini müstəqil elan elədilər. Və Gürcülər özlərini elan eləyəndə Gürcüstanın tarixi ərazisi var. Gürcülərin yaşadığı yerli xalqdır bunlar. Öz tarixi ərazilərində respublika yaratdılar. 27-sində Azərbaycan nümayəndələri toplaşdılar və 28-də Azərbaycan Xalq Cümhuriyyətini elan elədilər. İndi qalır ermənilər. Ermənilərin tarixi əraziləri yoxdur burada dövlət yaratsınlar. Amma indi burada biz ermənilərin, Seyim daxilində olan ermənilərlə Bakıda Şamiyanın rəhbəri elədiyi ermənilər, sonra daşnaqları bir qədər ayırmalıyıq. Bu ermənilər Zaqafqaziya Seymi daxilində elə bilin ki, bunlar bir söz Bolşevik Rusiyasına xidmət edən ermənilər deyildi. Bunlar çar devrlərindən sonra müvəqqəti hökumət ki, yaranmışdı. Bunlar elə bil ki, Rusiyanın nisbətən demokratik qüvvələri ilə əməkdaşlıq edirdilər. İndi vəziyyət elə gətirib ki, Rusiyada Bolşeviklər hakimiyyətə gəliblər, Bakı Şamiyanın rəhbərlədir, Bakı Sovetin əlindədir. Artıq Bakı kommunasının əlindədir. Yəni onlar formaca fərqlənir, məzmunca eyni bir şeydir. Ermənilər müraciət edirlər, deməli Milli Şuraya, bilirsiniz ki, Xalq Cumhuriyyətinin idarə edən orqan Milli Şura idi. Və xahişlə müraciət edirlər ki, biz də dövlət yaratmaq istəyirik, amma bizim ərazimiz yoxdur. Siz İrəvan və onun ətraf ərazilərini bizə güzəştə yedin ki, biz də dövlət yarada bilək. Və biz buna görə Qarabağ olan iddialardan əl çəkirik və Bolşevik Rusiyasına qarşı mübarizədə əməkdaşlığa hazırıq. İndi bir anlığa fikirləşək. Məmməd Əmin Rəsulzadə və onun silahdaşları indiki kimi güclü ordusu olsaydı, iqtisadiyyatı olsaydı, güclü dövləti olsaydı bu güzəştə etməzdi. İndi vəziyyətə baxın. Bunların nə ordusu var, nə maliyyə imkanları var, oturmağa heç yerləri yoxdur. Gürcüstanda oturublar və bilirsiniz ki, Batum müqaviləsi bağlanandan sonra gürcülər Tiflisi tərk eləməyi, çünki müqavilədən narazı idilər. Yəni, heç nədən bir dövlət elan ediblər, hələ dünya da bunları tanımayıb. Bir tərəfdən Rus, Bolşevik Rusiyası, bir tərəfdən Bakı Soveti. Özdəki bilirsiniz ki, o qədər, belə üzr istəyirəm, hayasız siyasət yeridirdi ki, Şamiyanın rəhbəri elədiyi Bakı Soveti. Cumhuriyyəti beşikdə boğmaq üçün Gəncə üzərində cuma keçmişdi. Bakıdan kifayətlənmirdi. İndi belə bir vəziyyətdə nə etmək lazımdır? Nə isə güzəştə gedib özünü qoruyub, özünü sübut eləmək lazımdır. Yəni məcburiyyətdən olan bu güzəşt idi. Özdə Qafqaz İslam Ordusu Batum müqaviləsi ilə bağlı Gəncəyə gələndə məhz istiqlal uğrunda mübarizə aparan qüvvələr onlar ətrafında birləşməyə başladılar. Hətta bilirsiniz ki, İyun böhranı oldu. Nuri Paşa, Ənvər Paşa ümumiyyətlə Azərbaycanın müstəqilliyini qəbul eləmirdilər. Bunlar turancılar idi. Onlar dedilər ki, nə müstəqil Azərbaycan, nə Xalq Cumhuriyyəti. Biz gəlmişik türk torpağı olaraq Osmanlıya birləşdirmək bunu. Fikir verin, yəni bizim müstəqilliyimiz uğrunda Məmməd Əmin Rəsulzadə onun silahdaşları nə boyda çətinliklərlə üzləşirdi. Və bilirsiniz ki, Nəsib bəy Yusifbəylinin timsalında deyək. Hətta baş nazir olduğu dövrdə Gəncəyə məktub yazıb atasından pul istəyirdi. Yəni dövlətin vəziyyəti belə idi. Amma görün bunlar nə edir? Yoxdan dövlət yaradaraq dünyaya tanıtdılar. Və sonradan 11-ci ordu işğala gələndə başqa ad tapa bilmədi. İşğala gələndə məcburən müstəqil Sovet Azərbaycanı şüarı ilə gəlirdilər. Yəni işğalçı da bizim adımızın üstündən xətt çəkə bilmədi. Və bu nəyin xidmətidir? Bu həmin şəxsiyyətlərin xidmətidir ki, indi bəzi üzdənilaq tarixçilər buna düşməncəsinə yanaşırlar. Da başa düşmürlər ki, buna düşmən yanaşmaq Azərbaycan istiqlalına qarşı çıxmaqdır. Azərbaycan milli qüvvələrinə qarşı çıxmaqdır. İşğalçıya haqq qazandırmaqdır. Sən bugün, mən başa düşürəm ki, indi ərazi bütövlüyümüzü bərpa eləmək çətin məsələdir. Və prezidentə də biz dəstək veririk. Düzdür, biz müstəqil ekspert kimi öz sözümüzü deyə bilirik. Biz bilirik ki, indiki problemin
arxasında duran Rusiyadır. Amma rəsmi şəkildə erməniyə qarşı qəti mübarizə aparan Azərbaycan rəhbəri əlbəttə ki, Rusiyaya qarşı qəti bəyanatlar vermir. Düz deyilir. Amma biz ekspert olaraq həqiqəti deyirik, bununla dövlətə kömək edirik. Biz indi durub deyə bilmərik ki, niyə biz indi öz gücümüzə Qarabağı azad eləmirik. Yəni o tarixçilər ki, bu şəkildə yanaşırlar, deməli sabah onlar müasir dövrdəki dövrü də saxtalaşdıra bilərlər. Amma indi danışmırlar, çünki hakimiyyətdən çəkinirlər və yaxud hakimiyyətə yarınırlar. Amma onların o siyasəti elə bilin ki, indiki Azərbaycan rəhbərliyinə də qarşı çevrilə bilər. Yəni biz başa düşürük ki, Azərbaycan ordusu qısa müddətə torpaqları azad edə bilər, amma Rus hamili olmasa. Çünki Rusiya ilə Ermənistan arasında müqavilə var ki, Ermənistana qarşı hər hansı hücum, deməli Rusiya qarşı hücum hesab olunacaq. Hətta belə bir sual deyirlər ki, verirlər ki, Azərbaycan Ermənistana qarşı hücuma keçməyəcək, öz torpaqlarını azad eləmək, Qarabağa hücuma keçəcək, işğaldan azad. Onda gözümüzün qabağına gətirək Abxaziyanı. Gürcülər də Abxaziyanı azad eləmək üçün öz torpaqlarını hücuma keçdilər. Nə baş verdi? Ruslar tez bir təxribat yaratdılar. Güya orada rusları kimsə qırır. Onların müdafiəti ilə Tiflisi az qalmışdılar tutmağa. Ona görə də biraz tarixə, şəraitə baxanda haqq ədaləti unutmaq lazım deyil. Mən Xalq Cümhuriyyəti rəhbərlərini də müdafiə edirəm, onların fəaliyyətindən fəxr edirəm və müasir Azərbaycan dövlətində apardığı siyasəti başa düşürəm və dəstəkləyirəm. Siz çox doğru qeyd elədiniz ki, nəyisə güzəşdə getmək lazım idi ki, yəni Azərbaycanın xilası üçün bu olsun. Tarixdə bir Türkiyə nümunəsi var. Atatürk 20-ci əsrdə İstiqlal müharibəsi olan zaman İstanbulu, hansı ki Türkiyənin üzərinə bir neçə ölkə tökülmüşdü, müvəqqəti olaraq verdi və Ankarada müvəqqəti hökumət qurdu. Hətta ona paşalardan bir neçəsi tənqid elədi ki, paşam İstanbulu niyə verib Ankarada biz hökumət qururuq, məclis qururuq? O dedi ki, İstanbulu verib geri ala bilərik, amma millətin istiqlalını, birliyini versək geri almaq çox çətin məsələdir. Təəssüf ki, biz yəni Rusiya başımızın üstünü çox tez aldı. Yəni biz bu cür addım ata bilmədik, amma sevindirici halda var ki, biz onu Atatürkdən qabaq eləmişik. İnşallah biz gələcəkdə də bunu eləyərik. Bir şeyə də toxunmaq istəyirəm. Siz qeyd elədiniz ekspertlərlə bağlı ki, dövlətin müəyyən deyə bildiyi məsələlər var. Çox doğru qeyd edirsiniz. Məsələn, elə Türkiyədən də bir nümunə gətirək. Türkiyə NATO-nun üzvüdür. Bəzi məsələlər var ki, Türkiyənin iqtidarı onu deyir. Bəzi məsələlər var ki, iqtidar özü müxalifətlə, yəni mərkəzçi mövqe ilə çıxış eləyirlər və tutaq ki, Clinton Türkiyəyə gəlmişdi, mən xatırlayıram, onda CHP görüşməmişdi Clintonla, demişdi ki, Türkiyəni yalnız açıqlama səviyyəsində dəstəkləyirlər, digər məsələlərdə Türkiyəyə dəstək gəlmir. Yəni, bəzi şeylər var ki, onun ekspertlərin deməsi doğrudur, bəzi şeylər var, onun dövlətin deməsi doğrudur, yəni bu çox təbii haldır. Mənim iki sualım qaldı sizə, Məhərrəm müəllim. Bu 20-ci əsrdən danışdıq, hansı ki, Axıcı dövründən, 20-ci əsrin əvvəllərindən, bu ortada bir SSR dövrü var. Amma istəyirəm bu qarşıq dövrlə qaydaq bu 88-ci ildən. Yəni 1988-ci il və ondan sonrakı dövr. Bundan sonra bir sualım da olacaq sizə. Ümumiyyətlə 1988-93-cü illər artıq ermənilər Qafqaza yerləşdirilib, möhkəmlənib, müəyyən imtiyazlar alıb. Azərbaycan SSR-nin tərkibindədir, artıq SSR-i dağılmaq üzrədir. Amma elə bu ərəfədə biz dövlət qurduq. Mən istəyirəm, indi bəlkə də doğru olmazdı, yəni 18-ci illə bir əlaqələndirmə verim, bilməm nə qədər haqlıyam. 18-ci ildə də biz dövlət qurduq, 2 il keçdi, SSR dağıldı, müstəqil ola bilmədik. 88-90-cı illərdə, amma burada müstəqilliklə bağlamaq istəmirəm. Yəni məsələ nədir? 88-ci ildə biz artıq millət olaraq ayağa qalxdıq, azadlıq hərəkatı, 91-ci ildə müstəqil olduq, yenə faciə yaşardıq. O vaxt deyək ki, Qarabağın da İrəvanı verdik, güzəşli formadakı da Qarabağın dağlıq hissəsindən əl çəksinlər, amma indi həmin o əl çəkmək üçün verdiyimiz ərazini biz itirmək üzrəyik. Bax, bu iki dərs arasında oxşar və fərqli aydındır. Deməli, birincisi, Azərbaycan xalqı böyük xalqdır ki, bu cür tarixi proseslərdə təzyiqlər, işğallardan sonra özündə güc tapdı. 20-ci əsrin əvvəllərində, axırlarında daha doğrusu, dövlət müstəqilini bərpa elədi və BMT-də indi bizim üç rəngli bayrağımız dalğalanır. Azərbaycanın 18-20-ci ildə müttəfiqi yeganə Türkiyə idi, qardaş Türkiyə. Amma
Faciə onda oldu ki, və taleh bizim üzümüzə ona görə gülmədi ki, Osmanlı İmperiyası Üçlər İttifaqının tərkibində Birinci Dünya Müharibəsindən məğlub dövlət kimi çıxdı. Və Mudros müqaviləsinə görə Qafqaz İslam Ordusu Azərbaycanı tərk etdi. Əsrin axırlarında biz tamamilə təklənmişdik. Məsələn, mən Milli Azadlıq Hərəkatını tədqiq edən bir şəxs kimi deyə bilərəm ki, Azərbaycanda baş verən Milli Azadlıq Hərəkatının səviyyəsi ilə bu Polşadakı səviyyə eyni idi. Niyə görə eyni idi? 89-cu ilin avqustunda orada da komünist rejimi həmrəlik təşkilatına dialoq təklif elədi. Vəzirov rejimi də xalq cəbhəsinə dialoq təklif elədi. Lakin Polşaya qərbin dəstəyi olduğuna görə Polşa qansız qadasız müstəqilliyə çatdı. Biz isə 20 yanvar faciəsindən keçdik. Hətta 20 yanvar faciəsində Amerika prezidenti qeyd eləmişdi ki, bu SSR-in daxil işidir. Hansı ki, lazım olanda nə deyirlər ki, insan haqları heç bir ölkənin daxil işi deyil. Onu bəhanə eləyib, harasa qoşun da yeridirlər. Amma o zaman onlara sərf elədiyinə görə bu cür bəyanat verilmişdi. Deməli, Azərbaycan xalqının böyüklüyü elə buradadır ki, tək başına imperiya qarşı mübarizə apardı. Özünü azad elədiyi kimi digər SSR-i respublikalarında azad elədi. Hərdən belə bir yanlış fikir irəli sürürlər ki, əşi mübarizəyə nəyə ehtiyac var idi? Onsuz da SSR-i dağılırdı. Türkmənistan da müstəqil oldu, nə bilim nə. Axı Türkmənistanın müstəqilliyi bizdən keçdi. Bizim günahımız nə idi ki, SSR-nin dağılması Qarabağdan başladı. Bayaq dediyiz sual. Çünki bütün dünya ekspertləri oturub fikirləşmişdilər ki, SSR-nin zəif nöqtələri haradır? Özlə eksperimentlər keçirdilər. Qazaxıstanda 86-da keçirdilər Ruslarla Qazaqlar arasında. Özbəkistanda bəsəti türkləri ilə özbəklər arasında. Belə-belə eksperiment eləyə-eləyə görürdülər ki, istədikləri alınmır. Amma sonra yadlarına düşdü ki, aha, neçə əsr köklü problem var 19-cu əsrdən başlayaraq. Erməni-müsəlman münaqişəsi var. Ha, bunu biz qızışdırsaq, deməli, istədiyimizə nail ola bilərik. Özlə faciə burasındadır ki, Qarabağ problemini qızışdıranlar, Moskva rəhbəri belə hesab edirdi ki, erməni-müsəlman, erməni-azərbaycan konfliktini qızışdırmaqla, o əsrin əvvəlində erməni-müsəlman qırğınları törətməklə Rus imperiyası ki, necə sonradan idarə edirdi. Sonradan güc tətbiq eləməklə bunları yerində otuzdurmaq və bunlara göstərmək ki, biz olmasaq, siz özünüz idarə edə bilməzsiniz. Moskvanın məqsədi bu cür qızışdırmaq idi. Qərbin məqsədi isə qızışdırmağa dəstək verməklə deməli SSR-in dağılmasına xidmət edirdi. Bu məsələdə deməli Qərb Moskvanı üstələdi. Həmin münaqişə indi isə qalır. Səbəbi nədir? Rusiya itirdiklərini geri qaytarmaq üçün Qarabağ probleminin həllinə imkan vermir. İndi artıq bir müsbət hal ondan ibarətdir ki, dünya düzdür, əvvəl də bilirdilər, tanırdılar, amma özlərini o yerə qoymurlar. Amma Ukraynadakı hadisələr Rusun siyasətini açıq şəkildə dünyaya göstərdi. Bugün Kırımda, Donetskdə, Luganskda baş verən hadisələr göstərdi ki, Qarabağ məsələsi ilə o məsələnin heç bir fərqi yoxdur. Burada erməniləri qızışdırıb bizim üstümüzə salıbsa, orada erməni yoxdur, Rus əhalisini qızışdırıb Ukraynanın ərazi bütövlüyünə qarşı. Gürcüstanda Abxazları Cənubi Osetiya əhalisini qızışdırır. Bu onu göstərir ki, Azərbaycan əgər zəif xalq olsaydı, Azərbaycan xalqı, Azərbaycan əhalisi öz qan yaddaşını itirsəydi, əlbəttə ki, bunlar heç bir olmazdı. Baxmayaraq ki, Cümhuriyyət devrilərindən sonra bir il ərzində 40 min Azərbaycanlı qətlə getirilmişdi. Baxmayaraq ki, 30-cu il represiyalar olmuşdu, 40-cı illər represiya davam etmişdi. Baxmayaraq ki, 70 illik Sovet rejimi dövründə milli adət-ənənə, dini adət-ənənə ləğv olunmağa çalışmışdılar, amma bu xalq özündə güc tapmışdı. 70 il bayramları da, Novruz bayramı da, o Qurban bayramında ailə məhşət şəraitində qeyd eləyə-eləyə gətirdi. 20-ci ilin axırında Milli Azadlıq Hərəkatına gələndə biz unudulmuş, hafizəsi silinmiş xalq deyildik.
Bəxtiyar Vahabzadə kimi şairlərimiz Gülüstan poemasını 60-cı illərdə ortaya qoydular. Və digər əhali, məsələn, Heydər Əliyev hakimiyyətinin birinci dövrünə baxsaq, milli dilin inkişafına necə qayğı göstərməsinin şahidi olarıq. Mən bir fikir deyim, Heydər Əliyev yazıçıların qurultayında qeyd elədi ki, hakimiyyətin birinci dövrdə, Lermontovun adı ilə ki, Azərbaycan dili fransız dili kimi, Avropada necə fransız dili geniş işlənirsə, Qafqazda da vahid ünsiyyət dili kimi Azərbaycan dili işlənir. Çünki Heydər Əliyev o zaman bunu Lermontovun dili ilə deməli idi ki, beyinləri işləsin. Bununla da Azərbaycan dilinin hörmətini qaldırırdı. Sonra o dövrdə dövlət mükafatları verilirdi. Hansı ki, Moskvanın sırf ruslaşma siyasəti gedir. Yəni, demək istəyirəm, tək şairlər, yazıçılar yox, hakimiyyətdə olan komünist rəhbərlər də xalqı bu sahədə dəstək verir. İmam Mustafayev 56-cı ildə bilirsiniz ki, Azərbaycan dilinin dövlət dili elan eləməklə konstitusiyada özünü və deməli Mirzə İbrahimov yazıçı Ali Sovetin sədrini vəzifədən kənarlaşdırılmasına nəticələn bir addım at. Sonra Şıxəli Qurbanov 67-ci ildə. Bunlar hamısı nə idi? Baxmayaraq ki komünist rəhbərlər idi, amma Azərbaycançılıq, Azərbaycan dövlətçilik bunların ürəyində idi və belə-belə mərhələ-mərhələ xalqı unutmağa qoymadılar. Və bu da xalqın böyüklüyüdür. Komünist rejimi dövründə bu addımlar hərəkata artıq milli düşüncənin gəlməsinə kömək elədi və indi hal-hazırda Azərbaycan artıq təhlənmiş dövlət deyil. Azərbaycan dünya tərəfindən güclü dövlət kimi tanınır, xüsusilə də Bakı Ceyhan kəməri işə düşəndən sonra. İndi dünyanın gözü bizdədir. Rusiya neftindən, Rusiya qazından asılılığı ləğv eləmək üçün Avropa gözünü Azərbaycana dikib. Və Azərbaycan artıq özü diktə eləyən dövlətə çevrilib. Əgər biz əvvəllər Azərbaycan neftinin, Azərbaycan qazının xarici şirkətlər tərəfindən istismarını görürsə, Azərbaycan artıq bir sıra yataqları öz istismar eləməyə başlayır. Gürcüstana investisiya qoyur. Bu nədir? Bu artıq xalqın güclənməsi, dövlətin güclənməsidir və bu güclənməyə görə, bu dövlətimizin olmasına görə şəxsiyyətləri üz-üzə qoymaq yox, əksinə hamısının qiymətini vermək lazım. Məmməd Əmin Rəsulzadə də böyük şəxsiyyətdir, onun haqqını tapdalamaq olmaz. Heydər Əliyev də böyük şəxsiyyətdir, İlham Əliyev də mən siyasəti davam etdirməklə güclü prezident kimi siyasət yeridir. Bugün bizim güclü prezidentimiz olmasaydı, erməni vertolyotunun vurulmasına dünyaya qarşı biz güc göstərə bilməzdik, öz haqqımızı sübut eləyə bilməzdik. Mübariz İbrahimovun qəhrəmanlığını təsdiq eləyən prezident lazım idi. Ona qəhrəman adı verən prezidentdir. Bu artıq müstəqil Azərbaycançılıq deməkdir. Rusiyadan asılı olan, Moskvadan asılı olan nə Vəzirov, nə Mütəllibov bunu eləyə bilməzdi. Ona görə də mənim fikrimcə Azərbaycan dövlətçiliyi o zaman güclü inkişaf eləyəcək ki, biz şəxsiyyətləri üz-üzə qoymaqla, birini nüfuzdan salıb, o birisini qaldırmaqla yox, hamısının haqqını tanımaq, hamısına hörmətlə yanaşmağı təbliğ eləməliyik. Siz insan haqlarına da toxundunuz, çox doğru qeyd elədiniz, amma çox təəssüf verici haldır ki, 21-ci əsrdə insan haqları deyirlər, amma dövlət haqları yoxdur, ölkə haqları. Kiçik ölkələrin o qədər haqları pozulur ki, ora terror hadisələri baş verir, böyük dövlətlərin maraqları var. Bunu bir məqama diqqət çəkmək istəyirəm. Ümumiyyətlə, ermənilərin köçülməsindən danışdı, hansı ki, buraya köçürülən ermənilər müəyyən bufer zona yaradıldı və ermənilərə müəyyən imtiyazlar verildi və təbii ki, ermənilərin də özündə burada maraqları var idi, xeyirləri belə desəydim. Bu arada yadıma bir tarixi deyim düşür, Laedridən deyir, nöqtə qədər xeyir üçün vergül kimi əylənlər ən sonunda düzxətt olub ayaqlanmağa məhkumdur. Ümid edirik ki, bu deyim öz yerini tapacaq və kimin nöqtə qədər xeyir üçün vergül kimi əyilməsi kimlərin isə sonunda düzxətt olub ayaqlanmasına gətirib çıxaracaq. Məhrəm əm, sonuncu sualımı vermək istəyirəm. Biz tarix dərsləri sevir. Hər bir millət öz tarixinə biganə qalmamalıdır. Yəni, belə bir deyim də var ki, tarixini bilməyən millətin tarixi təkrarlanar. Biz
tarixdən dərs almaq üçün, ümumiyyətlə etdiyimiz səhvləri təkrarlamamaq üçün nə etməliyik, hansı dərsləri götürməliyik? Birincisi, tarixdən dərs götürmək üçün tarixi yaxşı bilmək lazımdır. Çünki Azərbaycan tarixi Çar Rusiyası dövründə və Sovet dövründə saxtalaşdırılıb və ağ və qara ləkələrlə doludur. Hələ də bunu tam biz aradan qaldıra bilməmişik. Məsələn, mart soyqırımlarını bizə unutdurdular, 20 yanvar faciəsi ilə üzləşdik. Deməli, biz mart soyqırımını unutmasaydık, 20 yanvar faciəsi baş verməzdi. Ona görə də dəsrihlər tamamilə o sovet saxtakarlığından azad dəsrihlər yazılmalıdır. Alternativ dərsliklər olmalıdır, çünki Bologna sistemi bunu tələb edir. Nazirlik öz insanını almamalıdır dərslikləri. Tələbiyə bir neçə dərslik təqdim olunmalıdır və o oxuyub özü nəticə çıxarmalıdır ki, hansı məsələ daha yaxşıdır. Yəni, tarix insardan azad olunması obyektiv tarixin öyrənilməsinə gətirib çıxarır. Tarix siyasi elmdir, çünki tarixin hakimiyyətlər özlərinə uyğun onu deməli təbliğ ediblər. Amma mənim fikrimcə artıq Azərbaycan dövlət müstəqilliyini bərpa eləyəndən sonra dediyimiz o alternativlərlə tarixin öyrənilməsinə ehtiyac var. Belə olarsa siz dediyiniz faciələrlə Azərbaycan xalqı üzləşməz. Öz tarixini dəqiq bilər, dostunu, düşmənini yaxşı bilər və dövlətin güclənməsinə xidmət eləyən bir siyasət ortaya qoya bilər. Və mən əminəm ki, Azərbaycan gəncliyi, yetişən gənclik bunu edə biləcək. Çünki mən özüm ali məktəbdə dərs deyirəm, həmən gəncliyi görürəm və fəxr edirəm. Və mən Azərbaycan dövlətçinin gələcəyinə ümidlə baxıram. Ha, çox sağ olun. Belə verilişimiz sona çatmaq üzrədir. Onu qeyd edeyim ki, hər bir millətin tarixi onun vizit kartıdır. Tarix təkcə keçmiş deyil. Tarix təkcə bugün də deyil. Tarix həm də gələcəkdir. Gələcəkdə də, bugündə də yaxşı tarix yazmaq ümidi ilə. Sizinlə birlikdə mən idim Arzu Səyyad. Gələn verilişdə görüşənə dək. Sağ olun.